Ay salam aleyküm, ay qardaşlar. Evet, getdim ay. Hamıya ogromный salamlar. İnşallah havalar düzəldi. Açıldı havalar. Hələ ki daha yağış da göstərmir. Qəşəng hava var. Bu Xamsada oldu. Səhərdən nəsə sakitçilik idi. Xamsada yoxdur. Çıxmışam polya, gün ortadır. Saat 3 qalır. Çıxmışam polya görüm. Nə var, nə yox. Yaxşı qardaşlara ogromный salam. Quş tutub gizlətməyənlərə, üzüylü quş tutub zəng vuranlara. Fərqi yoxdur. Bakılı, rayonlu, Azərbaycanlı. Yaxşılara ogromный salam. Allah tutdunuz gizlətməyin. Bir çən getikdir. Bir gün var, sabah yoxdur. Adam, adı adam elə bu gün var, sabah yoxdur ki, qaldı bu heyvan olar. Üzüyü var ayağında zəng vur. Vermə. Zəng vur ki, qardaş tutmuşam. Xoşuma gəldi. Yəni oturub gözləmədə heyvanın göydə olar. Bəlkə gözləyir heyvanı göydədir. 5 saat uçandır. 2 saatında sən tutmusan, 3 saatında otur gözləməsin. İndi gələr, bu saat gələr, indi gələr, bu saat gələr. Qoy bilsin ki, heyvan tutuldu ki. Onda işi gücü varsa getsin işinə gücünə. Verərsən də sağ ol, vermərsən də sağ ol. Əsas odur zəng vur. Ya bu quş gəldi qədər şeydir. 9 ay yeyir, içir, 3 ay yay. Hay huy eləyir, gedir, qalır. Tufana düşür, borana düşür, çıxır gedir. Ona görə Allah hamının canını sağ etsin. Zona kəndindən 32 kəndə ogromный salamlar. Rayonlar, bölgələr, Ves Azərbaycan. Ves mir privet. Moskvadan qardaşlar da yazır. Allah köməkləri olsun. Kim izləyir bizi, kim baxır, takip etsin səhifəmizi. Xılma quş gəldi, düşdüyü paylaşıram. Allah hamıya can sağlığı versin qardaşlar. Allah hamının ruhunu bol eləsin. Canını sağlam eləsin. Allah köməkləri olsun. Yay gəlib, 3 ay yaydır da qurtumuzu öldürür. Sonra 9 ay buraxırıq yeni balaya. Xılma quşlar gəlir düşür, binalara gəlir düşür. Bu drakonlar da var, binadan qalxdılar. Folyanı təmizləmişəm, açıqlıqdır bura. Gələn oldu, gəlir düşürlər bura. Drakonlarla. Drakonlar da raket də bir sözlə. Bax, gedir, fırlanır, gəlir. Samolyotdular, samolyot. Istribitel. Amma qızıllar, anqırırlar, gezirlər.